Yığamsın. Gəlin, yavaş yavaş gətir uşaqları. Gət. Bak, bugün bizi maraqlı oyun gözləyir. Arpaçay, Naxçıvan, Karabin, Zabrat. Tak, iki komandayı da uğurlar. Tak, indidən özlərini triblər. Həyacandan damsa, həyacandandır. Baş hakim. Baş hakim. Həziyev, Ramin. Tak, yavaş yavaş mən arxaya gedim. Öz yerimi tutum. Öz mövqeyimi tutum yavaş yavaş. Düzdür, biraz narahat olacaq mənə. Düzdür, biraz narahat olacaq, amma yenə də evi yox. Sizin üçün özümü fəda eləyə bilərəm, problem yox. Mənim üçün bu fikir oyununa fikir verirsən. Foda getmişdim. Oyununa fikir verirsən, baxırıq. Aha. Hansını deyirsən? Ha, su aydındır, su. Oldu. Hər epizod 100 manatdan. Bak, su. Komandalar hazır. Tam bayvoy ve oyun başladı. Bəli ya, Karabin Zabrat, Arpaçay Naxçıvan. Bizi bugünlere maraqlı oyun gözləyir. Görə bugün Zabratlar nə göstərəcək? Deməli xatırladım ki, Karabin A qrupunda 4-cü yer tutmuşdu. Arpaçay Naxçıvan B qrupunda 1-ci olmuşdu və bu günləri playoffda qarşılaşırlar. Tak. Tak, deməli Arpaçay arxadan hücum qurmaq istəyir. Tak, aha. Tak. İyi. Yox. Bu günlər işıqlandırma, stadionda işıqlandırma hələ də güclü deyil. Bugün Razindəki stadionda oynayırıq, məktəbin həyətindəyik bu günləri. Güman edirəm bu meydansa iki komanda üçün də uğurlu olar, amma aha. Və oy oy oy. Bəli, Arpaçayın ilk momenti az qala qolla bitəcəkdi. Bəli, qapıda Karabin qapısında totudu, totuşdu, motuşdu. Bütün zabata tanınmış qapçıdır. Bəli. Xatırladım ki, Arpaçay çoxdandır gözləyir playoffu, çünki onların qrupu daha tez bitirmişdi. Və top itirildi. Tak, hamı deyir yaxşıdır, hamı deyir yaxşıdır. Hər şey yaxşıdır, bırax deyir qapçı, deyir bırax. İki diş bırax deyir qapçı. Oyunu boyuna deyir. Sio, axırıncı, qəşək. Və hər şey yaxşıdır hələ ki. 0-0 deyir. Qaraqdan məşqçilər kömək eləyir. Deyir, ona etibarı yoxdur, sən qal. Bəli. Ruslan hücum başlamaq istəyir. Biz zaten Ruslanı hücumda görmüşük, amma nəsə bu günləri Ruslan müdafiədən başlayır. Dayı arada yoxa deyirlər, dayı. Tak, nəsə hələ ki kəskin hücumları yoxdur. Nəsə ki komanda da hələ ki belə deyək. Və nəsə ola bilərdi, olmadı. Bu günlər nəsə ki komanda ikisi də hələ ki razvedka deyək ki aparır. Yəni hələ ki oy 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 momenta bax və nəsə ola bilərdi, olmadı. Yer yaxşıdır. Burada bu gün hamı yaxşıdır. Pis olan yoxdur, hamı yaxşıdır. Tak, qapçı totuş. Qapçı totuş, motuş. Diagonal pas və bu oğlan vura bilər. Bu sola qaydı. Dayı top aldı. Dayı verdi. Tükünmə səri pasını da attı. Oy, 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 belə yox. Qayıt deyir, qayıt. Sən qayıtmalısan. Oyunu oyuna qayıt. Hoppa, Allahdı. Öz aləmində Allahdı. Allahdı.
Arpaçay'dan. Aha. Görək Arpaçay hamı fiziki güclü komanda kimi tanıyır. Yani çox 2 dənə İbrahimovic hücumda, 2 dənə İbrahimovic hücumda elə bir komanda kimi tanıyır. Nəsə mən bugünkü stadionun işıqlandırılmasına elə çox xoşum gəlmir. Nəsə belə çox çox belə bozanaq. Ehtiyac yox deyə mən özüm şey eləyəcəm, həll edəcəm. Onu tanıyıram da, hamı tanıyıram. Və ay totuşun ayağı. Totuşun ayağı çıxdı. Çıxdı totuşun ayağı. Çıxdı totuşun ayağı. Və aha bağışla deyir, Allah bağışlasın. Və kontrataka. Kontra montrataka olmadı. Get sabah gələrsən, get sabah gələrsən. Bəli. Arpaçay hücumdadır. Arpaçay hücumdadır. Deyir, get, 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 get. Maralım, get. Yoxsa gəl, gəl deyir, hədən görür, heç bilmir, yadından çıxır. Dayı oynadı, dayı topladı, dayı baxır, dayı sola, sağa. Bax, Ruslan, aha, Sərxan özünə alatdı. Tak. Sərxan topladı, topu aldı, basını verdi və nə isə? Olmadı, gol olmadı. Olmadı. Deyir uşaqlar, yaxşıdır, hər şey yaxşıdır. Pis olan bir şey yoxdur. Bir deyir sudiya, iki deyir totuş. Aha, totuşu, aha, səhv nəsə oldu. Travması var. Yox. Yaxşısan deyir, yox. Yaxşı deyiləm. Amma oyun davam eləyə bilərəm. Tak. Aha. Neynəyəcək? Neynəyəcək? Cəy. Oynadı da deyə, get də deyə, hazır, get, hara getsən. Ha, diagonal pas, bu qardaş ancaq bugünə diagonal paslar yadda qalır. Ha, diagonal paslar. Gördüyümüz kimi bugünləri zamin yoxdur. Ehtiyac kamiyada oyuncu yoxdur. Karabində ehtiyac kamiyada oyuncu yoxdur. Karabində isə bir vagon oyuncu var və hətta tərəftarlar da ki, buradadır. Yəni, baleşiklər, yəni fanatlar. Və bu deyə, ha, deyə, gəl, gəl. Yoxlamaq lazım deyir, yoxlamaq lazımdır. Və oy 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 oy. Gözəl moment, gözəl moment, amma olmadı. Olmadı, olmadı. Aha. Aha. O deyir bizdədir, o deyir sizdədir. Oynamaq lazımdır, 0-0 deyir hesab. Nə baş verdi? Nə baş verdi? Bəli, centilmen sayağı hərəkətlər, qapçı canavardır, bilirsiniz ki, Arpaçayın qapçı canavardır. Bildiyiniz kimi, mən kimə canavar deyirəmsə başlayıb tapata bıraxmağa, amma gümanəm ki, bugün Arpaçayın qapçı elə... Oy, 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 oy. Və deyən kimi zərbə qapıya, qapçı yerindədir. Qapçı yerindədir, deyir orta. Deyir tərə, aa, Daban Pastor, texilərdir, deməli, texi, komanda texidir, fit olmayıb, oynamaq lazımdır. Olmadı. Oynamaq lazımdır, deyir, qapçı beyni çöndərmin, qapçı əsəbləşdir, suyu. Oy, xarroş qapçı. Aha, basın verdi o rəqibə və nəyəsə ola bilər, və nəyəsə ola bilər, və yox, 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 deyir, sabah. Aha. Tələsdim indi, tələsdim indi. Dayı da top. Aha, top səhv bıraxdı. Dayı top səhvini bıraxdı. Tak, aha, Ruslan gedir. Ruslan nəyəsə eləmək istəyir, fikirləşdi. Kiməsə pasın verdi. Yox, o topu itirdi. Tak, qapıya zərbə vurmaq istəyir deyəsən və vurur. Və qapıya zərbə vurur uzaqdan. Amı deyir, vurun, uzaqdan vurun, yaxınlaşan birisi sizə uzaqdan vurun. Tələsmə deyir, tələsən deyir, təndələ düşər, o üçün tələsmə. Diagonal pas olacaq, yox, bu səbəb diagonal pas görmədik. Tak, solaxa hücumçusu öz-özünə alatdı. Aha, o, Stenka paslar və
burada nə baş verdi, burada nə baş verdi, kimsə kiməsə dəydi. Olan şeydir, centilmen sayıq hərəkətlər, fair play qaydalarına, fair play qaydalarına hamı riayət edir burada. Hakim deyir, dalatsak, dalatsak. Hamısı yerində də yüksək səviyyədə. Hamısı yüksək səviyyədə. Qapıya zərbə və qapçı yerindədir, bəli. Bu günləri qapçı yerindədir. Göy harda olmalı idi ki, yerində olmalı idi. Tak, deyir, yaddan çıxartmayın məni, yaddan çıxartmayın səni. Tak, hoppa, hoppa, bəli, bəli, aha, meydança bitdi. Meydança bitdi. Aha, yox. Hakim deyir, yox, ibrat. Ver qapçıya, ver qapçıya. Qaydın da, qaydın deyir, bəli, bəli, qapçı yerindədir. Deməli, Karabinin solaxa hücumçusu, yəni o sağda oynayan gördüyünüz o qulavoya tərəf gedən kün zərbəsini indi padavat edəcək. O oyuncu ən güclü oyunculardan biridir Karabində və yəni ki onun ən qol silahıdır. Bəli, əla deyir, əla deyir. Bəli, aha və nə isə baş verə bilər. Totuş yerindədir, motuş yerindədir. Motuş yerindədir. Bildiniz ki, mən biraz burada narahatam, yerim narahatdır. O öz oyuncularını açıqo atırlar, öz oyuncularını açıqo atır. Öz oyuncularını açıqo, dahi da top. Sərxan özü anladır, yenə Sərxanın məşhur finti. Bak, Ruslan baxdı, Ruslan gedir. Aha, Ruslan da var, Ruslan nəsə elə. Oy, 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 nəsə baş verəcək, baş verəcək. Və Sərxan qolu vurur. Bəli. Oyunun təxminən 12-ci dəqiqəsində, mən timer tam görmürəm, 12-ci dəqiqəsində Sərxan qolu vurur və Sərxan qolu vurur və bu oğlan qolu vurur. Sərxan qolu vurur. Və Arpaçay 1-0 önə keçir. Və nə baş verdi? Yox. Azərin beyni çöndü. Üçüncüdən zərbə hakim deyir, hakim nə dedi, qanundur, qanun hakimdir, hakim də qanundur, bir deyir hakim, deməli birdir. Aha, söz Sərxan beyni çöndü, Sərxan ayıldı ki, tək deyil, baxdı və o, belə pas, gözəl pas. Çox, Arpaçay çox geniş düşüncəli komandadır, 1-0-dan öndədir, yəni B qrupunun lideri kimi bitirib, yəni o statusu da əlbəttə ki, yəni təsdiqlətməlidir və top çiləyir bu da Karabinin oyuncusu. Yəqin ki, belə ara vaxtı olmur top çiləməyə. Və bu da oraya gedir. Aha və oy oy oy. Bəli, bəli. Heç inanmıram ki, bu oyun ekstra tayma qala, penallaşmaya qala. Yəqin ki, hər şey ilk taymda, ilk o tublet ilk elə oyunun vaxtında, əsas vaxtında bitəcək. Aha. Diaqonal pas olacaq. Yox. Bu oyuncudan biz ancaq diaqonal pas görürük ancaq. Aha. 3 nəfərə qapıda qapıya zərbə ola bilər. Və nə isə yox olmadı, oldu, gecikdi. Yox, Karabin də yəni baxırıq ki, Karabin də heç zəif oynamır, Karabin də yəni ki öz demək istəyirəm mən burada şey deyiləm, yəni düşün məsəli burada doldurmayasın. Oy, oy, oy. Qayçı dedilər, qayçı vuruldu, birazdan iğnə də vurulacaq. Tak. Oy, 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 Karovkayı aldılar və nə isə ola bilər. Oy, oy, texidir bunlar, hamısı texidir. Top arda gəh, mənim dəyir. Çox təhlükəlidir. Aha. Totuşu deyilə, totuş boşdur. Totuş boşdur. Totuş motuş boşdur. Amma hələ ki bir dənə top buraxıb. Aha. Qapçara səsini çıxart deyir. Səsini çıxmır deyir. Qapçı canavardır. Biraz da bu qapçını tərifləyək. Qapısını tərifləyək. Oy, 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 momenta bax.
Ama olmadı, olmadı. Azər hücuma gedir, Azər pasını vermək istəyir, verə bilmir. Sərxan topu gələ keçirdir. Yenə Sərxanın məşhur finti. Arada özünü də alır o fintlə. Qapıya zərbə. Çox, çox hiləgər zərbə. Sərxandan çox hiləgər zərbə. Top dayda. Day baxır, day fikirləşir. Day düşünür. Day düşünür, düşündü və qaşar Sərxan. Ruslan top. İyi, yox. Qapçı yerindədir. Vurmaq lazım deyir, vurun. Gol istəyir. Gol istəyirlər, gol istəyir. Arpaçayım fanatları. Ehtiyat, ehtiyat skameykası. Top istəyir. Aha, Azər. Uşaqlar, çalışın arxadan patkat eləməyin. İyi. Yox, hey, Karabin elə belə top bıraxan komanda deyil. Karabin oynayacaq. Bugün Karabin oynayacaq. Karabin və zərbəsi. Qapçı yerində. Ayağın sürüşür. Çox özü çeyləmə. Rahat oyna. Sərbəst oyna. Çox çeyləmə özü. Yorma. Qəşəy. Taktika qəşəy. Ma, hesab 1-0-dır. Əlbəttə, bu hesab tam da... Deməzdim, oyunu əks etdirir və Ruslan və Ruslan qolu vurur. 2-0, təxminən 17-ci, 16-cı dəqiqədir. Ruslan ikinci topu vurur. Ruslan ikinci topu vurdu. Kameramızın bazarıqlarını yoxlayıram arada. Və arxıya top başladılar. Karabin 2-0-da hesab, Arpaçay öndədir. Arada qapını yoxlayırlar. Çox rahat oynayır Arpaçay, mən deyərdim. Həddindən artıq rahat oynayır. Top Ruslanda, Ruslan baxır sağına. Yenəcək, çəkəcək, vuracaq. Yox, top itirir, top itirir. Yox, belə çətin, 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 çətin. Dəx, top Ramindədir, Ramin. Qur özün Ramin, vur, yox. Karabin yox, Karabin güclü müqavimət göstərmək istəyir, düz zamanları yoxdur, çətindir. Aha, aha, texilər, texilər. İlkin, qayıt deyir, qayıt deyir, deyir qız qayıt. Tak. Arpaçay yenə də. Hopa. Vay, bu kraydan yaman deşirlər, bu komandanı yazıb karabini yaman, o kray təmiz, bomboşdur da, sol kray təmiz tutan yoxdur da. Aha, yox, hey, yox. Yox, hey, tam sərbəz, tam sərbəz. Bir kasaniyə, tam sərbəz. Hamı deyir yoxla. Yoxlamaq lazım deyir. Yoxla deyir, gör nə var, nə yox orada. İmtahan deyir, özü yoxları da. Sınaq imtahanlarıdır. Tak, top dayda. Dayı sola. Ramin Ruslan'a. Sağa deyir, rahat oyna. Sərxan deyir, rahat oyna. Tak, Ruslan gedir, Ruslan gedir. Hara gedirsən, Ruslan, hara gedirsən? Ruslan verir sağa. Qardaş baxdı, Ruslan, Ruslana, Ruslan vermə. Verdi Ruslana, Ruslan, Ruslan, aha, basın. Oy, bunlar nar. Top Sərxanda, Sərxan baxır. Sərxan ver, oy, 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 oy. Ruslan niyə vurmadı, bilmədi. Tak, Sərxan, Sərxan baxır. Sərxanın məşhur fintlərdən biri. Yaxşıdır, yaxşıdır, qəşəng oynayırsan. Ula boydum. Bəzi yerim narahat olsa da, maybe yox. Nəsə, Karabin çox sönük oyun göstərir. Niyə belə? O, bizi komandaların belə oynamırdı. Oya, boş qapıya vurmadı. Onu maşına bıraxmayın, onu maşına bıraxmayın. Qoyun piyada geçsin, qoyun piyada geçsin. Ruslan vurur və... Yox, totuş yerindədir. Totuş motuş yerindədir. Uşağın
Fasportda da İsmail da hamı totuş-motuş deyir. Və Ruslan vura bilər buradan. Ay, bu qədər zaşıtı da boşluq. Karabin heç oynamır. Karabin. Karabin bütün öz meydançasını verib Arpaçaya. Qardaş, Karabin oynamır. Karabin bu günləri deyir ki, Arpaçay, gəl bu qələbə sənindir. Biz burada nə vaxt itirək boş-boşuna? Boş-boşuna deyir, vaxt itirməyək. Deyir ya biz bu. Aha, solaqay ayaq. Niyə belə? Niyə belə? Karabin çox zəif. Təsir bağışlayır. Çox zəif təsir bağışlayır. Aha. Oy, açıq atmaq istəyir. Dayı almadı. İlkində top, ilkində. İlkin baxır. İlkin və oy, oy, oy. Qapçı canavardı. Qapçı. Qapçı əcdahadır. Qapçını tanımayan özünü tanımır. Ruslan, Ruslan, Rusiya davay. Yox, Rusiya. Basın versiydi Sərxana. O qol idi. Yox, Sərxan yox. Dayıya versiydi. Dayı topu gözləyirdi. Tak. Tak. Diagonal ötürmə. Solaxay. Solaxay arıq oğlan. Tak. Sərxanda da top. Texniki qəşəy. Qəşəy. Oy, oy, oy. Oy, oy, oy. Oy, ne niray? Sərxan bugünər şov. Sərxan şov. Sərxan şov. Arpaçay şov göstərir bu günləri, şov. Arpaçay şov göstərir. Ruslan. Arpaçay şov göstərir. Əlbəttə ki, favorit komandalardan biri də Arpaçay. Şov da göstərməlidir. Uqlavoy, yenə uqlavoy. Küçdən zərbələr bir-bir sıralayır bir-birin. Hesab 2-0-dır. Top nə oldu? Nə baş verdi? Dayı toplandı. Topu qaytardı dayı qapçıya. Totu yerində. Totu attı. Qarşıladılar. Ramin, Ramin yer buradadır. Baş hakim. Bu oyunun baş hakimi Həziyev Ramindir. Həziyev Ramindir. İlkin, ilkin ötürdü kiməsə. Top getdi, tapdı kimisə, tak. Solaxay. Zamin. Hə, onun üçün adı Həsən Ağadır. Həsən Ağadır. Aha, Ruslan, Ruslan qapıya vura bilər. Yox, vurmadı. Qəşəy pas verdi amma. Akif, qardaş kimdir? O tədə gəl. O 60-dır da elə. Hə. Bir bildim, hə. Hamını tanıyıram, ona görə biz. Adam çaş başqa, adını bilmirəm, deyin çaş başqa. Dark top Sərxandadır, Sərxan fint elədi. Və oy, oy, oy. VAR sistemi yoxdur, VAR sistemi yoxdur. Top, qəşək topdur. Keyfiyyət topdur. Yox, topa çatmadı, topa çatmadı. Oftayda. Ruslan ötürdü mərkəzə. Voleybol getdi. Biraz voleybol, biraz futbol. Hələ bir şey oynayır burada. Bax Ruslan, Ruslan. Hadi Rusi. Oy, oy, oy. Kakoy mami. Sərxanın mükəmməl qolu. Və biz bu oyuncunu yaxınlaşdırmalıyıq. Əlbəttə ki, biz bu oyuncunu yaxınlaşdırmalıyıq. Bəli, kameramızın təzə imkanlarını yoxlayıram. 3-0-dır şot. Hesab 3-0-dır. Qolun müəllifi Sərxan. 3-0. Arpaçay, Naxçıvan, Qarabin, Zabrat. Hesab 3-0. 3-0 və oyunda da üstünlük tam şəkildə
Arpa çaydadır. Tam şəkildə. Mən yadıma gəlmir ki, Arpa çay B qrupunda, B öz qrupunda yəni hansısa bir rəqibi yəni bu qədər Niyə durdunuz? Nə oldu? Nə məsələdir? Centilmen sayağı ha. Ramin, vaxta baxsan da. Düzəyirsən. Hakim sənsən. Bir patşah da sənsən, şah da. 3-0-dır. 3-0-dır hesab. Əlaçıq atmaq istəyirlər. Sərxan topladı. Sərxan baxır. Oy, qəşəy pas. Və nəyisə ala bilərdi, olmadı. Orta. 3-0. Arpaçay öndədir. Yox. Bugün bu. Birinci taymın sonu. Mən düşüm komandalı. Bir dəqiqə fasilədir. Düşüm komandaları. Biraz baxım, görüm komandaları. Nağarə, neyir? Daha görək Arpaçay nə fikirləşir. 3-0 öndədir Arpaçay. 3-0 öndədir Arpaçay, görək. Yəni belə rahat oyun, belə rahat oyun SP qrupunda da olmamışdı məncə. B qrupunda heç belə rahat oyun olmamışdı Arpaçay üçün. Bütün 3 dənə oyun çox stresli əsəbi keçmişdi. Arpaçay 3-0-dur, görək. Karabin nə fikirləşdi? Karabin, nə fikirləşsən, Karabin? Nə fikirləşsiniz? Deyəsən, atlımısınız? Siqet axtarsan. Va, halaldım, xoşum gəlir qapısardan. Əsas olur ki, siqet olsun. Oyun nə olur olsun, əsas siqet olsun. Totuşdu qapısı, motuşdu qapısı. Nəsə, hələ plan yoxdur bura, belə baxıram, elə. İkinci tayma Allah kərindir, elə. 3-0-dur hesab. Görək, nə olacaq? Arpaçayda bir vaqon adam var. Tüm məhlən yığıb gətiriblər. Baley Şirzad hamısı buradadır. 3-0 öndədirlər. Çox rahatlar. Mən deyərdim, hətta B qrupunda heç belə rahat oyun olmamış Arpaçay. Bütün rəqiblər hamısı dirəşirdi. Sərxan müəllim hələ xəstədir. Hətta. Çox rahat. Çox. Heç B qrupunda belə rahat oyun görmüşdünüz siz B qrupunda. Şey deyim ki, danışanda deyirsən biz qozalarıq. Burada hamımız zavallı. Hə, görürsən daca heylə. Hamdan da yaxşı dayı oynayır. Ha. Hamdan da yaxşı dayı oynayır. Hamdan yaxşı dayı oynayır. Ha. Hamı dayı kimi tanıdığı oyunçudur bu. O dayıdır da hamısı bacaqlanlarıdır. Ha, hətta heylə. Gələ. Komanda qohumlardan ibarətdir. Birinci taym, ikinci tayma gedək başlayaq. Bəli, hörmətli azərkeşlər, ikinci tayma başlayırıq. İkinci tayım başladı. Top hardadır? Topu. Topu mərkəzə verin. Topu mərkəzə atın. Topu atın mərkəzə. Görək ikinci tayımda karabin nə edəcək? Amma mən belə baxdım ki, vallahi heç gizli silahlar da yoxdur. Heç bir zamen də yoxdur. Oyunu kim dəyişəcək? Bilinmir. Top centilmen sahaya qaytarıldı. Qapısını oyuna qoşurlar. Ümumiyyətcə bu çempionatı kəmbəklər, tanınmış kəmbəklər hansılardır? Mən deyərdim ki, iki dənə tanınmış kəmbək var, yəni geri dönüş. O biri Zülkiya Zülfüqar oyununda 5-1 uduzduqları oyunu 5-1 uduzduqları oyunu Zülfüqar gəldi 7-5 uddu Kiyanın. Və ikinci geri dönüş oyunlarından birini deyərdim. Birinci taymdan sonra Sparta Zabrat İstiqlala uzurdu 3-1 hesabı ilə. Həmən oyunda ikinci taymda nə oldu, nə baş verdi bilinmədi. Amma Sparta həmən oyunda 6 top vuraraq və top buraxmayaraq 7-3 hesabı ilə qalib gəldi. Yəni sadəcə
Zülfüqarla Kiya oyunundan Sparta İstiqlal oyunun fərqi onda idi ki, bir fərqi var idi, yəni o fərq də ki onda idi ki, əgər Zülfüqarla Kiya oyununda, yəni Zülfüqar tam bayboy oynuyordusa, yəni ümumiyyətlə bərabər oyunda gedirdi, heç bir üstünlük deməzdim, yox idi hansı bir komanda tərəfində. İstiqlal Sparta Zabat oyununda isə həm üstün tərəf bir daimda tamamilə üstün tərəf İstiqlal idi, həm hesabda da üstün İstiqlal idi, həm də ki bütün oyunun gedişatında İstiqlal idarə edirdi. Yəni ümid yox idi ki, ümumiyyətlə Sparta nə isə edə bilər və hətta deyə bilərdim ki, ikinci taimda bəlkə də bir 5 dənə top vurmaq ehtimalı da var idi. Oy oy oy! Akifdən mükəmməl zərbə. Elə bu qapçıya dəydi, mənə elə gəldi, amma eyb yox. Oynamaq lazımdır. Karabin ruhdan düşmək lazım deyil. Amma burada 3-0 hesab, öz Arpaça kimi rəqibə qarşı 3-0 düzmək. Oyun tam və top daydadır və yox. Yox, day deyil. Ha? Arada kamerada işıqlandırma zəifdir deyin. Yəni üzrlüyüm sən, arada oyunçuları səhv salıram. Çünki kamerada işıqlandırma çox zəifdir. Yəni mən tam görəmirəm oyunçulara və meydançıya çıxıb baxanda da, fikir verəndə də onda da kameranı unuda bilirəm arada. Görsən ki, yaddan çıxır kamera. Tak, Ruslan da. Tak, ikin gedir, baxdı. İkin tabandan verdi. Hazır baxdı, hazır qapıya. Top dirildi. Ramin baxdı. Serxan fikirləşdi, açıq atmaq istədi, alınmadı. Və Serxan bir dənə daha fint, ikinci fint. Oba, bir dənə açıq o, ikinci açıq o, üçüncü açıq o. Aha. Və Solaxay, yax. Bir-birlərin başa düşmədilər. Qapçı baxır, qapçı fikirləşir. Tak, Aşif pasını verir. Ruslan baxır, Ruslan getmək istəyir. Ruslan Sərxana, yox. Sərxan deyilə, burası çox... 4-0. Bəli, mən Ruslanı yaxından çəkməliyəm. Bəli, Ruslan bu qolu yaradıcısıdır. Bəli, və pon arxıya. 4-0. 4-0-dır hesab. Arpaçay irəlidədir. Xatırladım ki, hələ indiyənə kimi suxoy hesab olmayıb. Yəni, suxoy hesab deyilən bir şey var. Yəni, rəqibə top vurasan, rəqib sənə bir top vura bilməyə. Yəni, belə hesab mənim yadıma gəlmir. Mənim bu... Yox, bu çempionatdan söhbət gedir. Sparta onsuz da gələn gedən 20-0 odur o heç. Yəni biz onu bu da müzakirə eləmirik. Müslümə denən cəbbaq gözbəsi ilə. 4-0, qardaş. Heç kim danışmasın, hamı hakimin qərarını gözləsin. 4-0. Bəli, bu günləri hakim Həziyev Ramindir, iki tərəfdə razılaşdırılıb. Ha, sücət deyir, adımı çəkmə deyir. Qardaşın adını bilmirəm, arada dayı oxşadıram, ona görə də üzülür sayın. İki tərəfdə razılaşdırılıb hakimim, ona görə də bu günləri AFA lisensiyalı hakim görmürsünüz siz, amma Dostluq Ligası lisensiyalı hakim görürsünüz. Yəni bu daha üstündür AFA-dan əlbəttə ki. Yəni FIFA səviyyəsinə bərabərdir. Hakimlər böyük məktəb keçir. 192-nin heyətində böyük məktəb keçir. Və orada mükəmməl, ali təhsil alaraq, hakimli ali təhsili 5 il oxuyaraq orada... Hakim deyir, Makarabin 100 mat versiydi, oynayıb verərdim onlara.
He, direkt Kusura konkret. Yani burada bazar gelir, bir başa bazar gelir. 4-0 oldu. Diğer hakimde problem yok. 4-0 olsun da ne olar ki? İsteyir 10-0 olsun. He, Rusya aktardı gitti. İsteyir diğer 10-0 olsun, problemi yoktu. Ürün isteyen kadar top vursun. 2-3 tane kırmızı verim. Hərəkət edən top. Uşaqlar, bir də iki xət. Diqqət yetirin onlara. Yəni məsafə kifayət qədərdir, ona görə də. Oy oy oy, qəşəng hərəkətlər, Azərdən hərəkətlər. Azər bu komanda həm kapitanı, həm də texnik oyunçulardan biridir. Azər çalışır, neynəsin Azər tək nə qərə bilər ki burada? Qəşəng zərbə idi. Yox, alınmır, alınmır. Top Ruslandadır, Ruslan baxdı. Qardaşa verdi, qardaş fikirləşir, qardaş nəyəsə fikirləşir, fikirləşdi qardaş. Ruslana qaytardı, Ruslan baxır. Sərxana və Sərxan pasını verdi, gözəl. Çox gözəl düşünülmüşdü, çox gözəl. Hesab 4-0-dı, Karabin geridədir. Amma ebi yox, hələ ki oyun bitməyib. Bəli, qaşıya kəllə, qardaş top qardaşda. Sərxanda, qardaşda. Qardaş fikirləşir, verir Sərxana və ay ay ay. Mükəmməl düşünmüşdü, mükəmməl düşünmüşdü. Sərxan bu kombinasiyanı çox mükəmməl düşünmüşdü. Bax, sola, hay. Yox, qapısı yerində. Qapısı yerindədir. Nəsə baş verdi, ha. Dartıldı deyə səzirəsi. Qapısı nəzərəsi dartıldı. Bizdə əlbəttə həkimlər yoxdur. Kömək göstərmək həkim yoxdur. Ona görə də oyuncular özləri kömək eləyir. Bazardığı qədər. Ta, görək indi nə tər olacaq. Hesab 4-0-dı. Birinci taym 3-0 bitdi. İkinci taym 4-0-dı. Oy, oy, oy. Aha, kontrataka. Kontrataka Ramin. Ramin topladı. Boş qapıdır. Ay, ay, ay. Qapı boş idi. Bilmiyorum, arada bu tutuş səyliyiz. Oy, oy, oy. Belə mi səhv olar? Belə səhv mi olar? Qolun müəllifi. Qardaşdır. Qolun müəllifi qardaşdır. Görək. Arada. Bəri bax. Bəri bax, hara geçsin. Həq. Qolun müəllifi. Amma burada qapçının da səhvi var idi. Qapçının səhvi var idi. Qapçının səhvi var idi. Qapçının səhvi var idi. Peşmandır, əlbəttə ki. Qapçı zədələndikdən sonra hesab 4-1 oldu, top bıraxdı. İlkində top, ilkin. Qapçının zəifliyi ilə bir hissəri bilər. Elə bir ki, qapçı zəif biliblər. Qapçının zəif biliklərinə görə. Karabin ümidini itirmədi. Karabin bu topdan sonra ümidini artırdı. Çox maraqlıdır. Nə pas? Kontrataka, kontrataka. Ruslan gol. Bəli, qolun müəllifi Ruslandı. Qolun müəllifi Ruslandı. Hesab 5-1. Hesab 5-1. Ruslan çıxdı. Hesab 5-1-dir. Totuş vabşi qapçı deyil. Totuşun qapçısına bir quş. Çox. Hesab 5-1-dir. Qapçı çox səhvlər bıraxır. Totuş çox səhvlər bıraxır. Oy, oy, oy. Neynirsən sən? Neynirsən? Kimi tapdın sən? Kimi tapdın sən? Totuş, belə səhvlər olar hə. Qapını boş vura. Oy, oy, oy. Ha, burada hocam sən hocam mırtlaşma gedir. Oy, oy, oy. Dayı gol vurdu. Dayı gol vurdu. Dayı bəri bax, dayı çıxdı. Qolun müəllifi dayı idi. Qolun müəllifi dayı idi. Dedim mən qocalar.
Yəni kameramızın bəzi yeniliklərini istifadə edirik. Çox rahatdır qabağa dala eləmək. Düz deməz lapdır bir rahatdır, amma yenə də OBS kameraya nisbətən, yəni kalkulatora nisbətən oy açıq atmaq istədim. Nisbətən yox, göylərə çox yaxşıdır, çox yaxşıdır. 5-1 5-1 Tak, nədən məhz gəlmişsiniz, nədən daha maraqlı gəldi mənə. Ata və geyi xəncərdə mənə. Məzələnmə. Biz orada varıq ki. Biz o söhbətdə varıq, xoş ümumiyyətcə. Eşdim, arpaçaq xəncər qonaqlığı verir deyəsən. Ha, karabin xəncər qonaqlığı verir, ucudan tərəf xəncər qonaqlığı verir. İndi bilmirəm, biz orada varıq, hakimlə bir yerdə yoxsa yox. Aha, nəyəcək? Və qoldu bu. Yox, tot şöldü deyir mən, qabağa gedəcəm, tot üç deyir mən, hücuma, qapçı hücuma gedir. Və qapı boşdur, qapı boşdur, oy oy oy, qapı boşdur. Qapısı qayıtdı, həyə. Qapçı, qapı boşdur, boş qapı. Və hesab 6-1 olur. Hesab 6-1. 7-1. Yox, 6-1 oldu. 7-1 oldu. 6-1 idi. Mən bilən hesab 6-1-di axı. 7-1. 7-1 oldu, dəqiq. Mən arada çaşıram, bağışlayın, üzr istəyin. Hesab 7-1-di. Hesab 7-1-di. Nə ola bilər, mənim nə səhvim var. Hesab 7-1-di. İndi onu inşallah oyuna tam protokollaşdıranda bugün bilirsiniz ki bizdə bugünləri burada inspektor yoxdur. Yəni yazan yoxdur. Və bu da bizə çox böyük çətinliklər gətirir. Çox böyük çətinliklər gətirir, amma nə edək? Olan da budur, qopan da. Qarın ki, mən səhv deyirəm, mən 6-1 bilirdim. Mən 6-1 bilirdim hesabı, amma hesab 7-1 imiş. Yəni, mən haradasa yəqin ki, hansısa bir... Zərbə zərbəsi. Akif, dəqiq 7-1-di, bir dənə qolları hesablayın. O, mən yaqın harcı bir qolu yaqın fikir verməmişəm. Mən prosto 6-1 hesablayıram. Olmadı. Oyunun bitməsinə harasa 10 dəqiqə vaxt qalır. İnanmıram ki, hakim əlavə vaxt eləyər. Nəysə, baş verdi orada. Yaşsan, elə yeri yıxıla yıxıla toplantılarını sağ. Şot 7-1-di. Biraz biz de dincələk. Biraz biz de oyuna baxaq. Sudyanca 1 deyir, 2 demir. 1 demir, 2 demir. Elə vücudan deyir. Kontrataka deyir, yox, Sərxan topladı.
Oy oy oy, Serkan topladı. Gidecek, gidecek. Bu forward tek başına da oynayabilir Veli. Oy oy oy, olmadı. Daydan geçecek zerbe. Zamir, zamir. Çil, çil, çil. Oba. Kardeş oynayan da. Kim? Taban, keşe. İyi. Totuş ne eselemek istiyor? Totuş arada ya da sağaç o kapısıdır. Burada dönmek de narahat değil mi? Pazardım burada. Işıklandırma benim koşuma gelmedi burada. Işıklandırma çok çok ben diyelim çok pisti. Işıklandırma çok pisti burada. Burada ışıklandırma meydançanın sağını solunu çok yakış ışıklandırmıyor. Oy oy oy! 7-1 de hesap. Değişersen sonunu. Konferansan değil. Değişersen. Konferansan. Ha biraz dikkatli olun esas ne? Ne? Nerdivan, nerdivan. İnspektör olmamağı bu oyunda ne demektir? Yani çoxlar bilmir. Elə bir inspektör çox şey işlər görür. Misal üçün folları inspektör hesablayır, o da yoxdur. Folları sayırsan hiç ramin. Heç olmasa 8 eləyin. Mən uğur rəqəmim 8 eləyin. Çatdı Ervin, çatdı. Ervin patisipiyalar. Oy oy oy. İki kardeş bir bina oynadılar. Oy oy oy. Üstüyle. 6 ile vur, 6 ile vur ayağın. O daha düzgün yedi. Yağın al pas. Yaxı. Karabin, o bu oyun getdi. Mən deyərdim ki, Karabin sahibi təbrik edirəm. Karabin ile təbrik edirəm. Çünkü 7 bir hesabını heç vaxtı Karabin sahibi elden vermez. Ben diğerim belki de top gollar artacak. Oy oy oy. Tesavvür edin ki hakim de diye ki top vermeyi de vurayım. Hakim de mi top vurmak istiyor? Görün vəziyyət ne yerdədir ki Karabin oynamır da. Karabin konkret oynamır da. Kapsiya. Top çıktı. Out. Ve gidi ve teze. Çeki oyunculardan biri. Oy oy oy. Mükemmel görmüştü. Mükemmel görmüştü. Ama olmadı. Olmadı. Tak kardeşler. Kardeşler ikisi bir yerde. Tak, tehe oyuncu, tehe oyuncu gözlüyor. Meşe kardeşleri. Meşe kardeşleri. Oy oy oy, kakoy kombinasiya. Arada totuş da neyse edilir, totuş da. Top çıkardır. Oy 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 oy. Nihayet ki bu kardeş bugünler gol vurdu. Nihayet ki gol vurdu. Təbrikler. Heyf ki bu kameranın zoom'u çok da yaxşı değil ama ebi yok. Ne istiyorsun dedi. Hesap 8-1'di. 8-1'di hesap. 8-1, Azər tək başına zidanlıq eləmək istəyir. Vuracaqlar indi.
Oyunun qurtarmağına təxminən 4-5 dəqiqə qalıb. Dayı tək başına bütün komandanı allatdı. Pasını verdi. Oy, oy, oy. Səviyyə, səviyyə deyirlər oyuncular. Oyna da, oyna, birəm, oyna. Oyna. Oğlum müəllifi. Akif deyir, xəngəl yiyəcəm bu gün. Doymaq xəngəlləri, ye doyaq, ye doy xəngəlləri. Hesab 9-1-di. Bizim Naxçıvan xəngəli. Ha, hesab 9-1-di, yəni bu qədər böyük hesab. Heç biz də gözləmirdik. Biz gözləmirdik bu qədər böyük hesab açığı. Yəni düzdür, favorit Arpaçay sayılırdı, amma biz... Heç bunu da vuran ben. Heç buna hediye dediler vuran yoktu kardeş. Padarka, padarka da olur vuran yoktu. Oy oy oy. Kakoy pas. Oyna oyna. Oyna oyna fit yoktu oyna. Oyna oyna fit yoktu oyna. Var da 3-4 dakikamız vardı oynuyor 3-4 dakika. Oyna oyna oyna. Neçi dakika? Abi be. Ver deram, sen çizdin. Zamanı sana zamanı sana. Oyna, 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 oyna. Ne olasıdı ki? 3 dakika ne hiç olsun ki? Oy, oy, oy. Akrobatik sıraçlar da. Tək bət tək. Zaten qapçı dəyişib. Qapçı dəyişib. Bəli, oyun. Oyun bitdi. Arpaçayı təbrik edirik. Arpaçay bu günləri qalib gəldi. Rami! Gəlin kömək edin də bu nərdivanızda. Təbrik edirəm, təbrik edirəm. Arpaçay komandasın, çox sağ olun, Allah razı olsun. Təbrik edirəm. Sumkan götür gəl. Götür gəl, götür gəl. Hə, götür gəl, əmərimdir. Hə. Arpaçay, təbrik edirəm. Halal olsun. Növbəti oyunlarda da uğurlar arzuluyuruq. Karabin'e de uğurlar hazırlıyoruz ama karabin gitti. Tebrik ederim bir daha. Gel gel Totuş gel. Oldu. Amiye sağ olun. Oyun izlediğinize göre amiye minnettarız. Gelen görüşlere dek. Uğurlar.